Son 25 ildə Yaponiyada qeydə alınan ən güclü tayfun ölkədə fəsadlar törədib. Saatda 209 kilometrə çatan külək nəticəsində azı 6 nəfər ölüb, 1 milyon artıq insana təxliyə üçün məsləhətlər verilib. Tayfun infrastruktura xeyli ziyan vurub, evləri dağıdıb. Osaka şəhərindəki Kansai Beynəlxalq Hava Limanı Cebi tayfunun nəticəsində su altında qalıb. Uçuş enməz olaqlarını, aeroportun dayanacağını, həmçinin terminalın yeraltı mərtəbəsini su basıb. Yaponiyanın qərbində 700-dən çox aviareys ləğv edilib və qatarların hərəkəti dayandırılıb. Güclü külək limanda lövbər salan tankeri körpüyə çırpıb. Skoku və Höns adaları arasında körpüdə hərəkət edən yük maşını havaya uçsa da dənizə düşməyib və xəsarət alan olmayıb.